Bu gün biz torpaq sürüşmələri barəsində və bu sürüşmələrin qarşısını alması barəsində danışacağıq. Mövzunu studiyamızda bizimlə müzakirə edəcək qonaqlarımız var. Mən də onları sizə təqdim edirəm. E, Sevil İsayeva, Ekoleks Ekoloji Hüquq Mərkəzinin direktoru, Sabir Qurbanov, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 5-ci rayon filialının baş məsləhətçisi, Yusuf Haciyev, Ətraf Mühit Ekoloji Mərkəzinin sədri və Əynulla Xeyrullayev Milli Qeyri-Hökumət Təşkilatları Forumu Quba Regional QHT-lərin Resurs Təhsil Mərkəzinin direktoru. Hoş gördük hər birinizi. Çox sağ olun ki gəlmisiz və belə bir aktual mövzunu bu gün studiyamızda müzakirə edirik. Eee, mən istərdim söhbətimizə elə e, Sevil, Sevil xanım ilə başlayaq. Sevil xanım, bu gün e, çox aktual məsələlərdəndir. Azərbaycanın müxtəlif bölgələrində, Tovuzda insan həyatının bahasına başa gəldib biz torpaq sürüşməsi. Ondan sonra Qubada, Qusar da bu cür torpaq sürüşmələri artıq mütəmadi hal alıb və e, həyəcan təbii çalınır. Və bildiyimizə görə siz də bu sürüşmələrin qarşısını alınmasının istiqamətində müəyyən addımlar atırsınız. Hansı addımlardır? Məqsəd nədə bu addımlar atılmasında və effektivliyi necədir? Azərbaycanda baş verən problemlərdən də biri torpaq sürən ən faydal problemlərdən biri torpaq sürüşmələridir. Torpaq süçtürmələri zamanı bir çox torpaqlara ziyan dəyib, malqara ziyan dəyib. Buna görə də Azərbaycanda hətta hökumət tərəfindən bir çox kəndlərin aş aşağılara köçürülməsi, məsələn, yəni burada layihə durur ki, bir çox kəndlərin cəməatı aşağı ətraflara köçürüləcək insanların bu qədər buna görə də bu torpaq sürüşmələri ilə bağlı bir çox tədbirlər görülüb Azərbaycan hökuməti tərəfindən, Ekologiya Təbii Sərvətlər Nazirliyi tərəfindən bir çox işlər görülüb ki, bu torpaq sürüşmələrin qarşısını almaq üçün. Bundan başqa torpaq sürüşmələrin yaradan faktorlardan biri də heyvanların, malların otarılmasıdır bu heyvanların dırnaqlarında olan dırnaqları ilə torpağın otuna ziyan dəyir və torpağın üst qatına dəyən ziyan nəticəsində torpağın otun inkişafı dayandırılır və yağış yağmaq bu suvarın yağışın yağması nəticəsində bu torpaq boşalır, dağın torpaqları boşalanda bu sürüşmələri gətirib çıxardır. Bunun qarşısını necə almaq olar? Bizim bir çox ekspertlərin rəyi var ki, biz müşahidələr aparmışıq. Bu torpaq sürüşmələrinin qarşısını iqtisadi, bələdiyyələri, hökumət orqanlarınına cəlb etməklə, cəmiyyətin torpaqlarda ağacların əkilməsidir. Ağaclar əkilməsi müəyyən səviyyədə bu torpaqların sürüşməsinin qarşısını ala bilər biz bu barədə danışılacaq davam edəcək mövzunu ağacların əkilməsi məsələsi. Mən istərdim Sabir məmburda söhbətə qoşulsun. Sabirəm ümumiyyətlə Quba rayonunda sürüşmə zonaları, hansı ərazilər daha çox aktivdir sürüşməyə meyllidir və Sevil xanımın dediyi də kiçik də olsa bir buna səbəbdir sürüşmələrə, amma daha böyük məncə səbəblər var torpaq sürüşmələrinin. Sizsiz ki Ekologiya və Təbii Sərvətlər Nazirliyi bu günlər müzakirə olunan məsələnin Iı, sırf ıı, olaraq birinci növbədə onun nəzarəti altında olması düşünürəm ki ıı, sözsüzdür. Bu günləri Qubad rayonunda haqqında müzakirə açdığımız məsələ ilə əlaqədar Qubad rayonunun Güləzə kəndində, Küsnət kəndində, Cəh kəndində müəyyən torpaq sürüşmələri baş vermişdir. Bu da sırf deyək ki, ahat eləyir dağ hissəsini. Dağ hissəsində də bildiyimiz kimi yaylaqlar ahat olunur bu barədə də ekoloji ekoloji təbii sərvətlər nazirliyinin yaylaqların qorunmasına läqədər proqramları var. Əsasən də deyim mən sizə ki, ekoloji təhlükəsizlik haqqında qanunla tənzimlənmiş bir məsələ deyək ki, bu günləri gündəmə gəlib, bu gün biz onu müzakirə edirik. Doğrudur, burada Sevil xanım qeyd elədi ki, insanların köçürülməsi, orada örüşlərin eroziya uğraması kimi də edəliyək mövcuddur. Bəli. Bu barədə bizdə də məlumatlar var. Bununla əlaqədar ekoloji təbii sərvətlər nazirli də özünün proqramları ilə çıxış edir. Sözsüz ki, bu gün Səvil xanım deyək ki, ahatı elir, orada ə, yeni meşələrin salınması. Bəli, sözsüz ki, bu tinlərin yetişdirilməsi ekoloji və təbii sərvətlər nazirinin yanında yarılmış tinlik mərkəzləri ilə təmin olunur. Bu da bir ə, məsələnin qarşısız, qarşısının alınması üçündür. Ə, deyək ki, Yəni bu torpaqların sürüşməyə məruz qalmasının müxtəlif səbəbləri var. Təbii tektonik təsirlərdən də ola bilər. Bu gün Seyil xanım bir daha qeyd edirəm ki, bildirdiki, heyvanların orada gəzişməsindən torpaqlar, bəli, bir müddət, deyək 10-15 il bundan əvvəl öncə, əgər deyək Quba rayonunda 50.000-55.000-ə yaxın iri buynuzlu, xırdadırnaqlı heyvan varsa, bu günlər onların sayı demək olar ki, 5 dəfəyə qədər artmışdır. Müəyyən hər bir sahə deyək ki, həyatı olur deyək şərti baş malla əgər ərazidə hər hektara 4 baş 4 baş qoyun düşərsə bu günlər həmin say deyə demək olar ki 20-yə yaxınlaşdı Əlbəttə bu da o torpağın üzərində gezən təsir göstərən qüvvələrin çoxalması bunu bu səbəblər gətirib çıxardır. Aydın Səhib mənim ətraflı danışacaq, amma mən Yusif müəllimlə bir məsələnin münasibətinə öyrənməzdirdim. Mən məsələlərdə insan amili, yəni təbiətin insanın təsiri sürüşmələrə səbəb olduğu üzə çıxdı. Amma elə ərazilər də var ki, ora insan təsiri olmasa belə sürüşməyə meyllidir. Yəni həmin ərazi dağlıq ərazidir. Qoyun və ya xırdadırnalı, buynuzlu malqara otarılmır həmin ərazidə. E, bəs bununla başlaya bilərsiz. Bildiyimiz kimi, hazırda dünyada e, torpaq sürüşməsi, bunun başıca amillərindən biri səhralılaşma prosesi davam etməkdədir. Bu səhralılaşma prosesinin də bir nümunələrindən biri elə torpaq sürüşməsi. Torpaq sürüşməsini müxtəlif formada e, fikir söyləməyurlar, nə səbəblərdən baş verir. Bəli, söylədiyi kimi Sabir müəllim, Səyyoxanım həddindən artıq yaylaqlarda mal-qarının otarılması, növbəli sistemin nəzərdə tutulmaması, kim harda istədiyinə qədər mal qotar, yəni o torpağa, o sahəyə qədər nəzarət etmir, heyvandan qat-qat artıq otarılması, o torpaqlarda olan bitki örtüyünün məhv olması və nəticədə güclü yağışların yağması, o torpaqlarda eroziyanın baş verməsi, o torpaqlarda böyük yarqınların əmələ gəlməsi və bunun nəticəsində torpaq sürüşmələrinin məhlul olur. Artıq. İkinci bir tərəfdən hazırda əmin ərazilərdə dağ zonlarında aparılan geoloji işlər. Bu yan onların yol çəkilməsi, infrastruktur məqsədlə kəndlərə, müəyyən ərazilərdə tədbirlərin görülməsi, bu orada partlayış işlərinin aparılması, dağların partladılması və ağır texnikanın bulduzların işlənməsi, torpaq kəsilməsi halları və bə belə yerlərin öyrənilmədən əvvəl bu işlərin görməsi son nəticədə torpaqların sürüşməsinə gətirib çıxara bilər. Biz ictimai təşkilat olaraq Səvilxanın Ən hörmətli müəllim, biz belə qərarə gəldik ki, bunlar nisbətən dolsun qarşısını almaq üçün həmin ərazilərdə torpaq bərkitmə işlərinin aparılması ilə ağacların əkilməsi, yaşıl loqların salınmasıdır. Və bu məqsədlə də biz həmin əraziləri seçilib bizim tərəfimizdən və həmin ərazilə mütəxəssislərin köməyi ilə 5 saylı regional ekologiya əməkdaşlarının iştiraki ilə, məşə... yəni biz həmin əraziləri seçmişik, torpaq eroziyası çəkmə yerlərini müəyyən etmişik. Və sonradan bir layihə formasında həmin ərazilərdə ə, demək ağac əkimini açmışıq və o tədbir yüksək səviyyədə həyata keçirildi. Hələ bu məndən efərdən bir başqa Quba Meşə Mühafizə Bərpa Məscədi üzr müntəzəmlərimizi bildiririk. Onlar bizə təmənasız, əvəssiz quz tinlərini təmin etdilər. 10.000 ədəd yaxşı yüksək inkişafda olan quz ağaclarını təmin olundu və biz o kampaniyamızı ictimaiyyətin küməllərinə başa vurmuşuq. İndi bundan başqada elə bir problemlər orada var ki, torpaq sürüşməsi tək-tək torpaq sürüşməsinə bitmir. Səbəb bunun birinci, ikinci amildir. Əhalinin körtəbiy şəkildə torpaqların üzərində olan kol bitkilərinin kəsilməsidir, onların yandırılmasıdır, onların məhv olunmasıdır. Qarşıv kolunun kökdən çıxarılmasıdır. Yəni bu torpağın üzərində olan bitki örtüyünün məhv olmasıdır. Son nəticədə də bəli, o torpaq sürüşməsi baş verir, torpaqlar eroziya uğrayır və belək məhallar baş verir hər bir danışan ekspert məəna mənada insan təsirindən danışdı. Bəs siz necə fikirləşirsiniz? Ola mənim insanların təsirindən bir ekolo kimi yox, bir qeyri-hökumət təşkilatının mərkəzi direktor kimisindən soruşsam, insanların oradan köçürülməsi prosesi düşünülür, insanların oradan çıxarılması və başqa ərazilərə köçürülməsi. Siz necə fikirləşirsiniz? Doğrudan mı insanlar bu qədər təsir edirlər ki, təbiətdə sürüşmələr baş verir həmin ərazilərdə? Yoxsa bu təbii bir prosesdir? Ummetə diqqətə çatdırım ki, Azərbaycan bildiyimiz kimi öz ekoloji mühitinə görə çox unikal bir ərazi yerləşir. Yəni dünyada 11-20 quruşaq varsa, onun 9-u Azərbaycandadır. Bu da burada yaşayan insanların bu təbiətə uyğun alaraq müxtəlifliyini, rəngarəngliyini özündə əks etdirir və bu günlərdə əlbəttə ki, o ərazidə yaşayan insanların oradan köçürülməsi, onların o mühitlə, o təbiətlə təmaslarının bir növ itirilməsi deməkdir. Bu da gələcək nəsillər üçün o, o davamlılığın ötürülməsi və hətta ki, irsiyetin ötürülməsi baxımından çox əhəmiylidir. Yəni biz istərdik ki, insanlar öz doğulduğu, yaşadığı müddətdə böyüsünlər, orada yaşasınlar. Bu çox vacib amillərdən biridir. Ancaq ki, mən bu layihənin çərçivəsində bizim gördüyümüz işlə zamanı belə bir fikir ortaya çıxdı ki, insanlar belə problemlər zamanı birləşirlər və onlar bu problemin həllinə can atırlar. Biz bu layihənin icrası zamanı hər kime müraciət etdiksə isti, İstər Nazirliyi səviyyəsində Ekologiya və Təbii Sərvətlər Nazirliyi, istər yerli Quba rayon icra hakimiyyəti özlərini təşəkkürünü bildirmək istəyirəm. Biz problemlər ortaya çıxan zaman dərhalən gedirik, dərhal, dərhal onu aradan qaldırmasından bağlı sərəncamlar tapşırıqlar verilir. Xüsusilə Güləzi İncənd Müəiddəsində mən xüsusi minnətdarlığımı bildirmək istəyirəm ki Glazi icra nümayəndəsinin rəhbəri bu layihənin həyata keçirilməsi təmin kənd üzrə bizlər demək olar ki, gün axşamacı bir yerdə idi. O, yəni ki, o insanlar üçün narahat olurdu, o, ətraf mühit üçün narahat olurdu. O istəyirdi ki, kəndində nəsə insanlar daimi yaşasın və bu insanlar öz doğma məkanlarından uzaqlaşmasın. Çünki belə təcrübələr bizdə olmuşdur. O ərazidə bir kəndi, Atuş kəndi var idi ki, o çoxdan köçürülmüşdü. İndi o insanlar aşağıda daha tərizonda yerləşdirib yaşayırlar. Və ya bu yaxınlarda Əli kəndinə belə bir hadisə oldu ki, böyük torpaq sürüşməsi baş verdi. Yəni bu əlbəttə hər birimizi narahat elədi və bu layihənin unikallığı da onda oldu ki, bu layihə çərçivəsində həm beynəlxalq güc, beynəlxalq təşkilatlar deyək, həm yerli bizim qeyri-hökumət təşkilatlar deyək, Ağca məktəblisindən tutmuş məktəblər bu işdə çox yaxından, böyük həvəslə iştirak eddilər. Biz Küpçədə layihənin həyata keçirilməsi zamanı nəyə şahid olduq? Yəni insanlar heç layihədən də qabaq o sürüşmə zonasına gedib ağaclar əkmişdilər özləri. Kişi təşəbbüsə başlamışlar ki, onlar bu torpaq sürüşməsinə qarşı alınması cəhdlər göstərilir. Bu çox vacib faktorlardır, çox vacib amillərdir. Yəni artıq bu günləri demək olar ki, Azərbaycanda dövlət, bələdiyyə, qeyrihökumət təşkilatı birlikdə problemlərin həllinə təşəbbüssər göstərərək bu məncə çox təqdirə layiq aldır. Məncə bu istiqamətdə bizim işlərimiz davam edəcək. Əlbəttə sizin timsalınızda bunu görmək olar. 4 təşkilat birləşib və burada dövlət təşkilatında olması sevindirici oldu ki, bu işə həyata keçirilsə artıq bu e, önəmli bir addımdır. Amma mən Sərin Seyid xanım bizə ümumiyyətlə layihə barəsində məlumat versin ki, bizim hamımız layihə haqqında danışırıq. Ümumü bu layihənin ideya necə oldu ortaya çıxdı və layihənin əsasında təşkil edilir. Xaleks Ekoloji Hüquq Mərkəzi İctimai Birliyinin ATƏT-in Bakı ofisini icra etdiyi Statol və Avstriya hökumətinin maliyyələşdirdiyi Quba rayonunda ətraf mühit risklərinin azaldılması üzrə icmaların, bələdiyyələrin, hökumət orqanları arasında dialoqun gücləndirilməsi layihəsidir. Bu layihənin əsas məqsədi nədir? Layihənin məqsədi Quba rayonunda təbiət ehtiyatlarının qorunması, idarə olunmasıdır. Sü diqratasiyada olun olunmaqda olan torpaqların qarşısının alınmasında vətəndaş cəmiyyətinin, hökumət orqanlarının icma səylərinin dəstəklənməsidir bə bu gün həmin layihəni artıq həyata keçirmişik müəyyən mənada və indi davam edir. Hansı işləri görürsünüz? Biz bir neçə kənddə bu bu layihə ilə bağlı bir neçə kənddə ağac əkilməsi aksiyası keçirilmişdir. Bizim məqsədimiz təkcə ağaç əkmək deyil. Bizim məqsədimiz burada ictimaiyyətin buna cəlb olunmasıdır, vətəndaş cəmiyyətinin buna cəlb olunmasıdır ki, biz təkcə Quba rayonunun bütünlükdə Quba rayonunda deyil, bir neçə Quba rayonunun bir neçə kəndində biz ağaç əkmə aksiyası keçirmişik. Bunu kənd kəndlilər, kənd nümayəndələri buna məmnuniyyətlə bizə qoşulublar. Ağaç əkmə aksiyalarında özləri iştirak ediliblər, məmnuniyyətlə Bizdən qabaq da onlar özləri öz həyat yanı sahələrində öz özlərinin ağaç əkmə səyləri olub bizdən qabaq və onlar bizim bu səyimizə məmnuniyyətlə qoşuldular. Ümumiyyətlə mən indi statistik rəqəmlər əgə mümkünsə varsa nə qədər ağac əkmisiz, nə qədər bunlar barəsində məlumat verə bilərsiniz? Biz biz əkdiyimiz kəndlərdə Küsnət, Küpçal kəndlərində 10 min qoz ağacı əkmiş. Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin bizə tamandansız olaraq verdiyi 109000 qoz və 1000 şabal ağacı əkmişik. Said müəmm, niyə məs qoz və şabal ağacları? Bilirsiniz, əslində deyək ki, həmin dağ zonası torpağın o kateqoriyasına görə suvarılmayan torpaq sahələridir. Orada ə, əkilən bitkinin deyək ki, uyğunlaşması vacibdir. Ona görə də qoz davamlıdır, elə bir ə, dəmiyə torpaqların əkilməsində və şabalıb və eyni zamanda bunun əgər meşə kimi bu bərpa olunursa, salınırsa, digər tərəfdən də orada yaşayan əhalinin müəyyən tələbatını ödəmək üçün quz məhsulundan da istifadə etmək, bu da bir şərtdir, bir səbəbdir. Bəyəqlar Yusif müəllim burada bir məsələni qeyd elədi ki, meşələrin qırılması. Mən bir məsələni xatırlatmaq istəyirəm ki, hələ Ulu Öndər 2000-ci ildə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yaranması haqqında sərəncam imzalayarkən Ondan sonra bu nazirlik yarandı. Bu nazirliyin başında duran insan Hüseynqulu Məlim Bağirov. Hər dəfə mən bu sahədə çalışmayan vaxtlarımda da onun ekologiya haqqında, meşələrin qırılması haqqında onun səslənməsi, hara